Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Tanınmış meyxanaçı Bala Əli Maştağalı Telegraf.com'un suallarını cavablandırıb. Həmin müsahibəni təqdim edirik. Son günlər televiziyalara çıxmamağınızın səbəbi nədir? Televiziyalara dəvət olanda çıxıram. Hazırda meyxana sahəsini necə dəyərləndirirsiniz? Meyxana sahəsi Rəşad Dağlının fəaliyyəti olmadan yaxşı deyil. Həbsdə olan Rəşad Dağlının ən yaxın dostlarından biri sizsiniz. Sizinlə telefon vasitəsilə əlaqə saxlayır mı? Bəli, Rəşad Dağlı ilə arada telefon vasitəsilə əlaqə saxlayırıq. Həbsxanaya ziyarətinə gedirəm. Rəşad Dağlının vəziyyəti necədir? Yaxşıdır, şükür Allaha. Onun övladlarına daha çox dəstək olursunuz. Yaxın günlərdə Yusif ilə Betül'ü Gürcistan'a istirahətə aparmışdınız. Rəşad Dağlının ailəsinə maddi dəstək olursunuz. Maddi yardım deyincə Allah kömək edir. Biz Rəşad Dağlı ilə dostuq. Dostluq isə odur ki, şad günü ilə yanaşı, çətin günündə də yanında olmalısan. Mən də bacardığımı edirəm. Rəşad Dağlının göstərdiyi dəstəyin yanında bizimki çox kiçikdir. O bizə daha çox dəstək olub. Biz də bacardığımızı edirik. Amma dediyim kimi onun dəstəyinin qarşısında bizimki azdır. Rəşad Dağlı ilə dostuq, qardaşıq, bir yerdə çörək kəsmişik. Uşaqlıq illərim onunla keçib. Həmişə mənə dəstək olub. İndi bacardığım qədər çalışıram ki, balaları onun yoxluğunu hiss etməsin. Təbii ki, Rəşad Dağlının övladları üçün evdə rolu başqadır. Uşaqlarının atasıdır. Amma biz də dostu kimi dəstək olmağa çalışırıq.